Demek yoldaşlar, bugünkü dersimiz olsa fiilin merkez növü, İngilizce adı passive voice'dur. Ve öncelikle yoldaşlar, İngilizce'de fiilin iki növü var. Bir məlum növ var, bir de merkez növü var. Buna İngilizce'de active voice ve passive voice deyirlər. Ama merkez növün quruluşuna geldiği de ise cəmi bir tane quruluşu var, o da to be üstəgəl fiilin üçüncü formatı ki, merkez növ yaradır. Yani başka bir şey yoktur. Sadece bir tane bu to be fiili yoktur. Bu feili biz zamana göre değiştireceğiz. Yani müxtəlif zamanlarda ne diye yazacağız. Birinci sual. Her gördüğümüz cümleni məhz çevirə bilərik mi? Xeyr. Her cümle məhz çevrilmez. O cümleni çevirə bilərik ki, o cümlenin tamamlığı olsun. Məsələn, burada bir cümle nümunəsi var ki, He stole my car. O benim maşınıma uğradı. Neyi uğradı? Maşınımı. Tamamlığın var mı? Var. Ve maşını keçirdə bilərəm qabağa. Maşınıma uğrandı onun tərəfindən deyə bilərik. Maykarı keçirdirik karşıya. Yani tamamlık gəlirginin yani, müptadəsi olur. Ve sonra to be işləyə verbüs quracağım. Baxıram ki stol hansı zamanda işləyəm? Steal, stole, stolen. Stol keçmiş zamandadır. O zaman keçmiş zamansa to be'nin keçmiş zaman forması nədir? Was were. Nədən istifadə edəcəm? Was were'dan. Maşın da tək olsun bir dənə was. Steal feyində üçüncü forması nədir? Stolen. O zaman my car was stolen. Onun tərəfindən uğrandı da demək istəyirsə, hini gətirəcəm, aşağıda yazacağım, olacaq by him. My car was stolen by him. Mənim maşınım onun tərəfindən uğrandı. Hətta Müəllim, zaman hissəsini başa düşmədim. Bir də zəhmət olmasa o hissə deyərdiniz də. zaman hissəsi. Buradakı hə, onu deyim də problem. Baxın. Still nə deməkdir? Uğurlamaq deməkdir. Bu indiki zaman formasıdır. Bunun keçmişi olur stol. Stol. Üçüncü forması da olur stol. Ve biz aşağıda ne qururuq? Məhsulun quruluşu nədir? Burada sağda qeyd etdiyimiz kimi. To be üstə fe'lin üçüncü formasını qururuq. Ve was, niye was'dan istifadə edelim? Çünkü to be'nin keçmiş zaman forması nədir? Was were'dir. Onun yerine to be yerine burada were Mənim yazıram. aydınlandı. Burada Stol, bir şey soruldu. stolunda still fiili yoxdur. Onun üçüncü formasıdır. Yəni bu verb birimdir, bu verb ikimdir, bu da verb üçümdür. Yəni üçüncü formasında nə deyil yazırıq burada. Yaxşı, aydınsa devam edin. Yəni my car was stolen by him-də yaza bilərik bu arada yoldaşlar. My car was stolen-də yazmanız nə deyil? Mümkündür. Hər iki versiya doğru olacaq. İndi belə bir sual ortaya çıxır ki, yoldaşlar. Yəni deyə bilərsiniz ki, ay müəllim, demək istəyirəm, ama utanıram deməyə. Mənim maşınım onun tərəfindən uğurlandı cümləsinin harası məhsul ki, onun tərəfindən uğurlandı axı məlum növdür. Məlumdur axı. Ha, bəli, bizim dindən bu artıq bir üst üste düşün. Burada biz biyat ortaya çıxır. Əslində ingilis dilində məlum və məhsul növ başqa şeyə görə fərqləndirir. Biz nəyə görə fərqləndirir? Əgər hərəkəti müptəda edirsə, məsələn birinci cümlə var, o uğurladı maşınımı. Hərəkəti müptəda edirsə, onda müptədam aktivdir. Maşınım oğurlandı deyirsə, bax hərəkət nəyin üzərində edilir? Müptədanın üzərində edilir. Yox, hərəkət müptədanın üzərində edilsə, onda müptədam nədir? Passivdir. Yəni hərəkəti müptəda edirsə aktivdir, hərəkət müptədanın üzərində edilirsə passivdir. Yəni aktiv və passiv buna görə ingilisində fərqləndirir. Təəssüf ki, yəni Azərbaycan dilində olan dilçilərimiz, yəni buradan onlara da səslənə bilərəm ki, o dilçilərimiz bunu aktiv voice-dan passiv voice-a məlum və məhsul növ kimi tərcümə edib Azərbaycan dilində daxil ediblər. Amma əksinə yanlış tərcümə ediblər. Məlum və məhsul növ deməməlidir. Əslində aktiv mübtədə, passiv mübtədə desək daha düzgün alınar burada. Çünki ingilis dilində bu şəkildə fərqlənir. O uğradı maşınımı, hərəkəti o edirdi, aktivdir. Maşınım oranında ise hərəkət müptəzənin üzərində edilir deyə passivdir. Belə. Müəllim, bildiyimiz obyekt-subyekt məsələsi də. Bəli. Hə, indi davam edək yoldaşlar. İndi baxaq. To be üstəyə verbüs məhz növün quruşudur. Doğru mu? Biz burada to be-ni zamanlara görə nə deyək? Dəyişdirməliyik. Başlayaq sadə zamanlarda quruluşlarından tanış olaq. Birincisi, bax, əvvəlcə özüm yazım istəyirsiniz, sonra da davam edin. Bax, to be üstə gəlir, feilin üçüncü forması. Biz burada to be'ni zamana göre değiştiririz. Mesela to be'nin iki zaman forması ne olur? Yoldaşlar am, is, are, üstte gel, fe'lin üçüncü forması. To be'nin keçmiş zaman forması nedir yoldaşlar? Was, were, üstte gel, fe'lin üçüncü forması olacak. Bu halde.
Sonra to be'nin gələcək zaman forması nədir? Öncəliyinə bir şey deyim. İngilis dilində heç bir fe'lin ayrıca gələcək zaman forması yoxdur. Yəni nə demək istəyirəm? Bir deyəm bu tərəfə baxın, sol tərəfə. Məsələn, go nədir? Getmək. Düzdür mü? Keçmişin olur when. Bəs gələcəkdə necə olur? Will go. Will go. Amma go dəyişmədi ki, o go elə olduğu kimi qaldı. Yəni fikir versiz go indiki zaman formasıdır, when keçmişidir, amma gələcək zaman forması ayrıca olaraq yoxdur. Sadəcə qabağına will yazaraq gələcək zaman nədir düzəldir. Və burada da eyni şəkildə to be-nin indiki zaman formaları am-ı-zardır, keçmişi was were-dir. Gələcək zaman forması olmadığı üçün to be üstə yəni verb üstə ilə olduğu kimi saxlayıram. Sadəcə qabağına nə yazırıq burada? Shall ya da ki will yazırıq. Shall will. Yəni bu qədər bəsit. Yəni yuxarıdakı be verb üstə deyil. Be verb üçün elə will, be verb üçün. Qarşısında nə yazırıq? Shall will yazırıq. Olub da gələcək zamanın məhçunlu forması. Yaxşı. İndi nümunələrindən bir-bir tanışaq. Birinci, indiki sadə zamanda məhçunlu forması olsa, əmrizar üstə ya feilin üçüncü forması. Məsələn, deyirəm ki, John otağı təmizləyir hər gün. Mən elə Məsələn. bir şey burada dərsə qoşmuşam. Mən belə səsini at qulağın elə təkcə özünə eşit deyəm ama. Və səsini at təkcə özünə eşit. Hə, devam edir. John otağı təmizləyir. John otağı təmizləyir. Məsələn, hər gün deyək, yoldaşlar. Məsələn, indi otaq təmizlənir John tərəfindən hər gün demiş olsaq, necə edəcək? Otağı keçirəcək qarşıya və cümləmizin davamında nə quracaq? Is clean şəklində quruluşdan istifadə edəcək. The room is cleaned by John. Otaq təmizlənir John tərəfindən. Hə, burada da baxıram, is nədir? To be deyir, fikir versin yoldaşlar. Clean de nədir? Feilin üçün forması. Məncə aydındır. Yəni tamamlığımızı keçirir qarşıya. Davamda quruşdan nədir? İstifadə edir. Keçmiş zamanda isə məsələn qələmlə oynamayın yoldaşlar. Bax, qələmi istifadə edirsiniz, sonra da ekranı çalırız. Eləmiyin. Dinç durun, uşaqlığı eləmiyin. Ha, keçmiş zamanda nə olacaq yoldaşlar? Keçmiş zamanda isə məsələn John otağı təmizlədi. Məhsuna və çevirsə necə olacaq? The room was cleaned. Artı to be-nin keçmiş zaman forması was verb-dən istifadə. Gələcək zamanda isə John otağı təmizləyəcək will clean. Otaq təmizlənəcək demiş olsa nə olacaq? The room will be cleaned by John şəklində nədir ifadə edəcək? Məncə aydındır. Yəni sadə zamanlarda bu şəkildə olur. İndiki saatədən bizar üstləyər verb üstdən, keçmişdə was verb, gələcək isə shall will be üstləyər verb üstdən nədir istifadə edəcək. Gələ indi bitmiş zamanlara baxaq. Bitmiş zamanlarda isə yoldaşlar məhsul növün quruluşu belə olur. İndiki bitmişdə have has üstəgəl bin üstəgəl verbis quruluşundan istifadə edirik. Yoldaşlar bu hardan yaranır? Maraqlı sual ola biləcək. Müəllim, bu hardan yaranır? Əslində heç qeyri-adi bir şey yoxdur. To be üstəgəl verbis deyil. Biz to be-ni zamana görə dəyişdiririk. Doğru mu? İndiki bitmişin quruluşu nədir? Have üstəgəl feilin üçüncü forması. Have üstüye feilin üçüncü forması. İndi burada ne inir yoldaşlar? Bakın. To be'ni bitmiş zamanda yazsak. Ne alacağız? Have. Be'nin de üçüncü forması nedir? Been. Have been üstüye feilin üçüncü forması. Have verbüs. İndiki bitmişin məlum növüdür. Have been verbüs. İndiki bitmişin məçhul növüdür. Bir dənə fikir versin. Fərqə bakın. Fərq nedir? Tək bir dənə fərq görür. Ortada been yazılıb. Ha, onda o zaman deyə bilərik ki, yoldaşlar, bitmiş zamanları məhsul növünü düzəldəndə ortaya sadəcə bin yazsaq yetərlidir. Baxın, nə demək istəyirəm? Tutaq ki, məsələn, indiki bitmiş zamanda belə bir cümləmiz var. John has cleaned the room. John otağı təmizləyib. İndi otaq təmizlənib John tərəfindən demiş olsam, ortaya bir dənə bin yazacağım. Bax, bir dənə ortaya bin yazsam kifayətdir. Olacaq cümlə necə? The room has been cleaned by John. Otaq təmizlənib John tərəfindən. Keçmiş bitmişdə de eyni şəkildə John otağı təmizləmişdi. Had cleaned. Otaq təmizlənmiş necə olacaq? The room had been cleaned by John şəklində ifadə edəcəm. Gələcək bitmiş zamanda da eyni şəkildə yoldaşlar baxsaz. Məsələn, John otağı təmizləmiş olacaq. Will have cleaned. Otaq təmizlənmiş olacaq. Will have been cleaned şəklində ifadə edəcəm. Yəni, bütün bitmişlərdə neyin nədir yoldaşlar? Ortaya təkcə bin əlavə elədik. Məncə yadda qalar da, yəni sadə bir şeydir. Ortaya sadəcə bin yazacaqsın.
Gəldik daha. Müəllim, bir tane bir söz deyim de slaytı çevirir de zəmin. Hə, şəlvildə niyə ortaya həvdə yazıldı ki? O gələcək bitmiş. Şəlbi bilbi olmazdı. Yo, o sadə zamandır. Sən bitmiş zamanla söhbət edir. Gəl belə eləyə, bitmiş zamanları sən bir dənə təkrarlaya. Bax, have verb 3 hansı zamanda? İndiki bitmiş. Düzdür mü? Keçmiş bitmiş necə olur? Had verb 3. Keçmiş bitmiş nə olur? Have keçir nəyə? Hədə olur nə? Had verb 3. Burası aydındır. Gələcək bitmiş nə olur səncə? Heç nə. Have verb 3-ün qabağına nə yazırıq yoldaşlar? Bir dənə shall ya da ki nə yazırıq? Will yazır. Shall, will, have verb 3. Bu olur sənin üçün gələcək bitmiş. Have verb 3 indiki bitmişdi. Had verb 3 keçmiş bitmiş. Gələcək bitmişdə üzərindən də təbii ki have atmırsan da have də qalır. Shall, will, have verb 3. Burası aydın da. Və bitim, məçhul növündə düzəldəndə ortaya bir dənə hamısının ortasına been yazıram. Have been verb 3. Keçmişmişdə had been verb 3. Gələcək bitmişdə də yenə will have been verb 3 olacaq. Aydındır günün. Ha, bəli, mənim aydın. Sadəcə məktəb vaxtından elə bir yadımda qalmışdı. Bilmirəm, yadımdan çıxıbdı o işçəli bilinci. Ya da neyse, qarışdırdım yəqin ki onları. Sən sadə zamanla görüşürsün. Sadə zamanda ha belə olur. Məsələn indiki sadədə bak gələcək sadədə shall will be üstəyər verb olur. Sadələrdə be verb olur. Amma bitmişlərdə have been verb olur. Ha, mən bildim, qarışdırmışam. Çox sağ ol. Yani hiss elədim. Növbəti. Amiyyəci zamanların mətnində forması. Amiyyəci zamanlarda yoldaşlar istifadə eləyəcəyi indiki damiyəcədə əmizar üstəyə, bin üstəyə, börbüs quruşundan istifadə edəcək. Bu quruş hardan yaranır deyə soruşa bilərsiniz yoldaşlar. Bak, to be üstəyə, börbüs məhsul növün quruşunda biz buradan to be neyinli zamana görə dəyişdirik. Məsələn, indiki damiyəcilərin quruşu necə olur? To be üstəyə feilin aynıcı forması. Məsələn, I am speaking deyəndə I am burada to be deyir. Speaking nədir? Feilin aynıcı forması. Yəni demək, damiyəcilərin quruşu nədir? To be üstəyər feilin aynıcili forması budur, düzdür mü? Bunu indi bir toplasaq gör nə alırıq? To be, be-nin aynıcili forması nədir? Being. Axırda da nə əlavə edirəm? Verb 3 əlavə edirəm. Be, being, verb 3. Bu quruşdan yaranır. Və sadəcə biz burada be feili yoxdur. Bunu zamana görə dəyişdiririk. Məsələn, be-nin indiki zaman forması nədir? Əmizar yazırıq burada. İndi növbəti məsələn keçmiş zaman forması nə olsa was were yazsa burada been yerinə. Yaxşı mı yoldaşlar? Başlayalım. Məsələn indiki damiz zamanında əmizar being üstə verb-üstə istifadə edir. Tutaq ki, fərz edək belə bir cümlə düşünsək. John otağı hal-hazırda təmizləyir. Hal-hazırda təmizləyir. Is cleaning. Otaq hal-hazırda təmizlənir demiş olsaq necə olsa the room is being cleaned şəklində ifadə edəcəm. Is being cleaned olacaq. Yəni əslində fikir versəz indiki sadənin quruşu nədir? Is clean idi. Ortaya yenə nə yazır? Yazmışıq. Bir dənə being yazmışıq. O da nəyə görə? Damizliyin göstərmək üçün. Keçmiş damizliyə baxsa. Məsələn, John otağı təmizləyirdi. Was cleaning. Otaq təmizlənirdi. Necə deyərik? The room was being cleaned. Yenə ortaya nə yazdı yoldaşlar? Damizliyə göstərmək üçün being yazsa. Was being cleaned. Otaq təmizlənirdi John tərəfindən. Hə, indi gəldik gələcək damiyəciyə. Gələcək damiyəciyə gəldikdə isə ingilislər gələcək damiyə zamanın və bitmiş damiyə zamanları məçhul növündən istifadə etmirlər. Və biz də onu yoxdur kimi nədir qəbul edirik. Yaxşı mı yoldaşlar? Ancaq indiki damiyə zamandan keçmiş damiyə zamanı məçhul növ formalarından nədir istifadə edirlər. Əslində işimiz rahatdır da ancaq iki dənəsini bilsək yetərlidir. Qalan damiyə zamanları məçhul növündən istifadə etmirlər. İndi gəldik növbəti modal fiillərin məçhul növ formasına. İstənilən modal fiildən sonra yoldaşlar niyə niyəsi? To be üstəyər fiilin üçüncü forması yoxdur. Be verbs. Modal fiildən sonra be verbs yazsın. Bu qədər basit. Mənim Məsələn, hansı zamanlarıydı düşmürdü məhsul növə? gələcək damici və bitmiş damici. Bir dənə iki dənə, ancaq iki dənə damici. İndiki damici ilə keçmiş damicinin var. Belə yadda saxla. Başa düşdüm mənim. Bu had bindi. Had bin hansısa bir zaman forması kimi var, yoxsa ancaq məhsul növ kimi biliyorlar? Belə zaman forması kimi var. Necə var? Məsələn, have been üstəgəl verb ing bu bitmiş damiz zamandır. Bu bitmiş damiz zamandır.
Amma have been üstəgəl verb-ü bu məhsul növdür. Axırda ing olan bitmiş namizidir. Üçüncü forma olan isə məhsul Nə qədər zaman verməli? növdür. Hə? Nə qədər deyirəm zamanlar? Zaman zat çox deyil. Sadəcə bir dənə oxumaq lazımdır bir dəfə. Yaxşı, modal fellərin məhsul növ formasına baxaq. İstənilən modal fellərdən sonra yoldaşla be verb-ü yazırıq. Məsələn, tutaq belə bir cümləmiz var. Bunu çevirsəz necə alınacaq? They must answer question. Onlar suala cavab verməlidir. Sual cavablandırılmalıdır. Necə deyərik? The question must be answered deyərik. Yaxşı mı? Must be answered. Və ya başqa bir cümlə versək. You can repair this oven. O, bu sobanı təmir edə bilir. Bu soba təmir edilə bilir desəm necə olar? Onun tərəfindən this oven can be repaired şəklindədir ifadə eləyəcəm. Yaxşı mı? Bir də var məsdərin məhsul növ forması son olaraq to be üstəyə verb formasına istifadə edilir. Məsələn, belə bir cümləniz var. I want him to answer the question. İstəyirəm ki, o suala cavab versin. Necə deyə bilər ki? Mən sualın cavablandırılmasını istəyirəm. Belə bir cümləni necə qurarıq? Bu şəkildə deyərsiz. I want the question to be answered. I want the question to be answered. Oradakı burada sağda yazılan to be answered ne olur? Məhsul növü quruşu, məsdərin məhsul növ forması nədir olur? Sual cavablandırılsın. İndi isə gəldik yoldaşlar, sual tipləri ilə tanış olmaq. Məhsul növ bu qədər sadə və asandır. Məsələ nədir? Müəllim, bir Bəli. də ha, Bəli. biz sona sifət olanda onu məhsulluğa çevirə bilmirdik də. Hə, yaxşı. Bəli, elədi. İndi onu da izah edəcəm. Axıra yaxın səbəb olur. Hə. Məhsul növün quruluşu bu qədər. Məsələ nədir? Məhsul növ asan mövzudur. Amma məhsul növə dair 8-ə yaxın 8 tipdə sual düşür. Yəni ortalama deyək də 8 tipdə sual düşür. Onların hər birinin gəlin bir-bir tanış olaq. Hərəsində də 2-3 dənə nümunə işləyib və onların işləmə qaydasına tanış olaq. Öncəliklə, birincisi sizə nəqli cümlə verirlər. Deyirlər ki, bu nəqli cümləni məhsul növə çevirin. Və bu halda ardıcıllıq nə olacaq? Tamamlığı tapırıq, keçirdirik qarşıya, sonra be verb-üs şəklində zamana görə quruluşu qururuq. Burada bizim tamamlığımız nədir? Otaqdır. Çünki şəkillər mübtədədir, decorate vəzir xəbərimdir. Nəyi? Otağı. Tamamlığımız otaq. Otağı keçirir qarşıya. Məsələn, C, D variantları da var. İs otaq yoxdur. Bu variantlar dərhal silinsin. A, B, E variantları qalır. Və decorate baxırıq ki, hansı zamanda? İndiki zamanda. İndiki zamanda hansı quruşdan istifadə edirsiniz? Am, is, are. Üstəgəl feilin üçüncü formasından nədir? İstifadə edirik. Və baxaq görə hansı variantda var ən bizlər üstə verbüs. A-da yoxdur, Y-də yoxdur. Harda var? B-dədir. The room is decorated with a few pictures. Aydındır. Yaxşı. Növbəti suala baxaq. B variantı. Bəli, cavab B variantıdır. Tamamlığımız nədir? Tamamlığımız nədir? Burada inşadır. İnşanı keçiririk qarşıya. İnşanı qabağa keçiririk. Alistir. 4 dənə variantı var. Road hansı zamanda işləmir? Yoldaşı keçmiş. Keçmiş zaman sonra da nədən istifadə edəcəm? Was were üstəgəl fiilin üçüncü forması. Bu da hansı variantda var? Bəli, doğru cavab nədir? B. İnşa yazıldı dünənlər. Sonra növbəti suala baxaq. Y variantıdır. Bəli, Y variantı. Bəli, elə. Bax, burada tamamlığımız nədir? Yoldaşlar, things, əşyalar. Deyə onlar paketləyəcək əşyaları. Əşyalar paketlənəcək onlar tərəfindən. Z deyil də, yəni əşyalardır. A, B, D, Y qalır. Gələcək zamanda will be üstəyə verb-üsünə istifadə edirəm. Will be verb-üs harada var? D-də var, bir də Y-də var. Burası D variantı olmaması səbəbi nədir? Burada by-sim olardı. Deyə əşyalar paketlənəcək onlar tərəfindən by-sim olardı. Doğru cavab nə qalır? Y variantı. Əşyalar paketlənəcək bir saat içində. Sonra növbəti bu suala baxaq. A'dır. A. Hə, A variantı, bəli. Bu nədir? Bitmiş zamandır. Yoldaşlar, bayaq dedi bitmiş zamanlarda nə inirik? Ortaya bin yazırıq.
Ortaya təkcə bin yazılıb. Və have been accepted axtarım. Baxıram, have been accepted heç bir variantda yoxdur. Amma has been accepted var. Niyə have been has been-ə çeviriblər? Məncə hamımız bunu anlayırıq ki, burada dəvət nədir? Tək olduğu üçün. Və artıq have been accepted yerinə nə yazıblar burada? Has been accepted. Doğru cavab olur. A var. Belə. Birinci tip suallar belə olur, yoldaşlar. Sizə nəqli cümləni verirlər və nəqli cümləni bu şəkildə məsnuvi nədir çevirirsiniz. İkinci sual tipi biz nə olur? Sizə sual cümləsi verirlər. Deyirlər ki, bu sual cümləsi məsnu növdə yazın. Sizə burada cavab nədir? Burada ya 7 ya da C bence Bəli. de. D variantıdır da müəllim. Deməli. Yox, Deməli. cavab D C-dir. C. variantıdır bəli. Cavab yoldaşlar C variantı. İndi qulaq asın. İndi gəlin burada bir izah verək. Nə izah var? Bunu necə işləmək lazım? Gördünüz hər hansı bir C, D, Y variantları dediniz. Necə işləmək lazım? Tamamlığımız nədir? Bu tələblər. Bu tələblər. Keçirisi qarşı. Aşağıda yazıram ki this students. Bu tələblər. Vay, tutaş yazdım. Belə çətindir yazmaq. Yazdım. Tisi hansı zamandır yoldaşlar? İndiki zaman. O zaman burada niyə yazırıq? Are indiki zaman quruluşu yazın. Are tisin də üçüncü forması nədir? Taught. Are taught. Və burada nə inirik yoldaşlar? Bir dənə baxırıq ki, bu cümlələr hamısı nə cümləsidir yoldaşlar? Sual cümləsi. Və sual cümləsi olduğu üçün və sual verdiyimiz üçün yoldaşlar nə inəmək lazım? Buradakı köməkçi fiili qabağa keçirmək lazımdır ki, sual verə bilək də. Yəni, sual vermək üçün köməkçi fiili qarşı keçirəcək. Buradakı arı silirəm, yəni keçirirəm qarşıya. Və belə bir quruluş axtarırım. Are these students taught? Baxırsınız, yeganə tək bir dənə variant, hansı variantda var? Are these students taught? C variantında var. İndi yaxşı, başqa bir suala baxaq. İndi özünüz çevirin bunu. D variantı. B var. D B variantı, bəli. variantı. Bak yine burada D. tamamlığımız nedir? These rooms, bu D. otaqlar. Bu otaqları yazırıq qarşıya. Ve clean hansı zaman? İndiki zaman. O zaman yazıram are clean it. Are clean it. Sonra da buradan da sual verdiğimiz için bu arı ne indirəm, silirəm, keçirdirəm qarşıya. Are these rooms clean it? Belə bir variant aktarıram olur. D variant. Aydındır. Sonra növbəti suala baxaq. Aha. Nə olar burada? D. Bəli, D variantı yine. Deyilir Burada bəli, D. bəli, burada tamamlığımız nədir? Him'dir, düzdür mü? De, sən onu gördün mü? Him. Him'i keçirdim qarşıya olur. He. Did hansı zamandadır? Keçmiş zamandadır. O zaman ne olacak burada? Was seen. He was seen. He was seen. Ve sual verdiğim için buradan was'u atırıq karşıya. Was he seen? Böyle bir variant aktarıram. Fikir verirseniz iki tane variant da var. S'de var. Bir de harda var. D'de var. S'de D'de var. İki tane variant var. Sadece burada S variantı ne problem var? O görüldü sen tarafından olardı. Burada by you olardı. Doğru cevap ne olur? D variantı. By olsaydı Bəli. doğru olardı. Him Bəli. nəyə görə qarşı açısında he oldu? Çünkü müptadə yerində işlenirdi artık. Yeni cümlənin müptadəsi olur. Yeni cümlənin müptadəsi olanda him yazmazsan him obyekt aldı, he ama adlı aldı. Yani cümləyə himlə başlamazsan da nə ilə başlayarsan? He was seen deyərsən, yoxsa him seen, him was seen deyərsən sənsə. Hı? Kimin sualı idi bu? Mənim sağ olun. Mən başa düşdüm. Çox sağ ol. Buyur. Yaxşı, növbəti suala baxaq. Burada mı var yoldaşlar? Ve Yo yo bedi. dedi Ne? müəllim. Cevap Z'di. Dedi. Z'di. Ve burada tamamlığımız nedir yoldaşlar? Bir dakika bakın. Are not müptadem'di. Düzdü mü? You're Yazı right. haberimdi.
Boşanma ərizələrində harada boşanma ərizəsi? Bu nə o gedir? Zərfli. Harada boşanma ərizəsi? Bu zərfli idi. Nəyi yazır? Tamamlığımız votdur. Yes, I mean, nə təyinli votdur? Tamamlığa sual verib qabağa keçiriblər də. Boşanma ərizəsində nə yazır? Nəyi yazır? Sual verib qabağa keçiriblər. Tamamlığım nədirsə onu götürürəm, gətirirəm, yazıram aşağıda vot. Sonra does write hansı zamanda does? Hansı zamanda? İndi iki zamanda. Onda əmizar üstəyə fiilin üçüncü formasından nədir? İstifadə edəcəm. Və indiki zaman olsun, təbii ki, bu vota is deyəcəm. What is written? Bu şəkildə what is written şəklində quruluşumuzu nədir? Quracaq. Davamı bizə lazımdır. What is written? Belə bir variant axtaracağım. Hansı variant var? C də var. Jurgeldə zaman zərfi də ortaya işlənib. Deyil, nə adətən yazılır boşanma ərizələrində? Doğru cavab C. Sonra gəldi yoldaşlar üçüncü sual tipinə. Üçüncü sual tipi sizə sualı verir, bir cavabını mətnünüzdə yazın. Sualı D verir, variantıdır burada. cavabını hə? D. D, aferin size. D variantıdır. Hə, burada tamamlığımız nədir? Ağızlardır. Ağızları götürürük, keçiririk qarşıya. Ata deyil də bunları sildim. Ağızlar. Bitmiş zamanda ortaya ne yazırıq yoldaşlar? Bin. Has been planted. Yes. Sadəcə baxıram ki, has been planted yox. Have been planted o var. Bəli, niyə? Çünki ağaclar axı cəmdir axı yoldaşlar. Doğru cavab de. Növbəti suala baxaq. A variantıdır burada. Avariant. Adı bəli, aferin size. Cavab A variantıdır. Burada tamamlığımız nədir yoldaşlar? Old and used. Tamamlığımız nədir? Old and used. Onu keçirdi qarşıya. Reporter deyil de old and used. 4 tane, 3 tane variant kalır. Did keçmiş zaman olsun. Was bölüsü, verb'üsten istifadə edin. O da A'dır. Bəs niye? B'yle Y variantı deyil. B'yle Y Bin variantına vardı. göre bəli, bin var. Yoldaşlar, belə bir quruluşlar qəsdən yazılacaq. Nə was been, were been, belə bir şeylər qabağıza çıxacaq. Belə şey yoxdur ingilisində. Nə is been, are been, was been, were been diye bir şey yoxdur ingilisində. Bəs nə been var? Cəmi 3 dənə been var. Have been, has been, bir də had been. Have been, has been, bir də had been var. Qalan binlər hamısı nədir? Yanlış. Sadəcə variant xətrinə yazılmış şeylərdir. Yadda saxlayın. İndi gəldik yoldaşlar dördüncü sual tipine. Dördüncü sual tipimiz nədir? Sizə deyir ki, hansı cümləni mətnə çevirə bilərsən, hansı cümləni çevirə bilməzsən. Biz bayaqlar dedik ki, hansı cümləni mətnə çevirə bilərik? Tamamlığı olan cümləni. Yəni tamamlığı olmayan cümləni mətnə işlətməyimiz mümkün deyil. İngilis dilində də bəzi feillər var ki, onlar özlərindən sonra tamamlıq tələb etmirlər. Hansı feillərdir onlar? Gəl onlarla tanış olaq. Happy-yə peyda olmaq Happen görünür. var diye sanmıyorum. Bəli. Happen de Happy-yə. var ya da sefer. Bəli, deyəcəm onda. Happy-yə görünmək, peyda olmaq. Əksi dis-happy-yə nədir? Yoxa çıxmaq. Emerge ortaya çıxmaq. Sonra be olmaq. Bak, to be olmaq feili. Bax, bunu unutmayın. To be olmaq feili məhz növdə işləmir tək başına. Become olmaq. Belong, məxsus olmaq. Sonra have, malik olmaq. Come, gəlmək. Sonra növbəti cost dəyəri olmaq, consist of ibarət olmaq, die ölmək, sonra exist mövcud olmaq, fall düşmək, sonra flow axmaq, go getmək, live for nə deməkdir yoldaşlar? Terk Live etmemek. for Terk etmek. ay, hamı səhv bilirsiniz. Live for Gitmek. tərk etmək yox, getmək deməkdir. Təkcə live, olsa, hə, o nə deməkdir? Tərk etmək. Amma leave for nədir? Getmək deməkdir. Bax, burada diqqətli olun. Leave tərk etməyi mətn növdə işlədə Bunlardan bilərsiniz. sonra tamamlıq gəlmir dediniz müəllim. Aa, şu tamamlıq gəlmədiyi üçün mətn növdə işlədə. Bax, tərk etməyi mətn növdə işlədə bilərsiniz, amma getməyi mətn növdə işlətməyimiz mümkün deyil. Məsələn, deyə bilərik ki, o qız Rəşad müəllimi tərk etdi. Rəşad müəllim tərk olundu qız tərəfindən deyə bilirsiniz də. Amma getmək, leave for getmək hə, mətn növdə işləmir. Çünki tamamlıq yoxdur. Da ki, mən dünən kursa getdim, hara getdim, nə zaman getdim, necə getdim, bundan sonra tamamlıq işləmir.
Sonra növbəti happened, take place, okay, baş vermək, bu üç növ verir, üçü də baş vermək deməkdir. Bunlar mətn növü də işlənməyəcək. Sonra line iki mənası var yoldaşlar. Line nə deməkdir? La yalan Yalan danışmış. danışmaq. Bir de uzanmak. Düzdü mü? Uzanmak Ha, yalan danışmak kimi işletebilirsiniz. Ama uzanmak kimi işletmezsiniz. Yalan danışmak kimi mümkündür. Mesela diyebilirsiniz ki o mənə yalan danışdı. Mənə yalan danışıldı. Onun tərəfindən deməyimiz mümkündür. Ama uzanmak kimi işletebilmezsiniz. Mesela tutar ki Rəşad müəllim ağlayarak yere uzandı. Hara uzandı, necə uzandı, nə zaman uzandı, ama burada tamamlıq işlətmir. Demək ya uzanmaq kimi mətn növdə işlənmir. Amma yalan danışmaq kimi işlənir. Növbəti live yaşamaq, look görünmək, sim görünmək, drizzle çiskinləmək, rain yağış yağmaq, snow qar yağmaq kimi fiilləri də bura əlavə etmişəm. Bunlar da təbiət hadisələridir. Təbiət hadisələri özü baş verdi. Onları mətn növdə işlətməliyik ona görə. Sonra arrive. Bak bu feile çok dikkat edin. Arrive. Arrive yoldaşlar ne demeydi? Çatmak. Çatmak. Çattırmak değil ha arrive. Çatmak. Da ki ben işe vaktinde çattım. Hara çattım? Ne zaman çattım? Nece çattım? Çattım. Bunun metnunu da işletmezsiniz. Ama çattırmak feili nedir? O ayrı bir Ben şey. bilmiyorum. Nədir? Çatdırmaq feili nədir? Məncə bütün alış-veriş ilişkisi online saytlardan. Neydi o feil? Deliver. Bring çatdırmaqdır. Yo, birin gətirmək deməkdir. Birin gətirmək. Deliver nə deməkdir? Çatdırma. Bax, bunu işlədə bilərsiniz, amma arrive çatmaq deməkdir. Çatmağı işlətməz. Sonra növbəti yoldaşlar. Rise qalxmaq, run qaçmaq. Run da bir iki mənası var. Yoldaşlar, bir var run qaçmaq. Qaçmaq kimi işlənməz. Amma run-ı işletmeyi idare etmeyi anlamda məsunu da işletebilirsin. Mesela he ran the program. O programı işletti. Program işletildi onun tarafından diyebilirsin. Sonra növbəti sit oturma, silip yatma, stand durma, star for yola düşme, stay kalma, suit yarışma, siniz astırma, take part in iştirak etme, wait gözleme, bir de walk ya da gezmek fiilleri məsunu da işlemezdi. Bunlar da insan özü yedir diye məsunu da işlemezdi. Belə. O üçün ya bu fiilləri yoldaşı əzbərləmək lazımdır. Ya da ki, siz əzbərləməyinizə heç gərək yoxdur. Cümlələri təhlil eləyərək də buna uyğun suallar işləyə bilərsiniz. Məsələn, belə bir test tapşırması var. Deyək, hansı cümlələr can be changed, məcnunəvi çevrilə bilər. 3 4 Demək, mən. ayısı 3 4. Tamamlıq olanları nə eləyərik? Çevirərik. Tamamlıq olmayanları çevirmərik. Məsələn, baxıram ki, burada hansıların tamamlığı var. Öncə bütün cümlələri lap təhlil etsək var. You mübtədəmdir altıda. Look görünürsən xəbərimdir. Çox xoşbəxt tərs hərəkət zərfliyimdir. Bu günlərdə zaman zərfliyimdir. Tamamlıq yoxdur. Böyle bir şey yazdı. Qatar mübtədəmdir. Çatdı xəbərimdir. Dünən vaxtında bu da zaman zərfliyim. Tamamlığım yoxdur. Sonra ikinci də it mübtədəmdir. Qar yağdı xəbərimdir. Çox yağdı tərs hərəkətdir. Bu qış yağdı zaman zərfliyim. Tamamlığımız nədir? Burada yoxdur. Sonra birə baxsam konferans müftadəmdir, baş tutdu xəbərimdir. Keçən ay bu da zaman zərfinin tamamlığımız yoxdur. Amma bu bir cümlələrə baxın nəzər yetirsək. O müftadəmdir, almadı xəbərimdir. Nə almadı? Marka. Marka alınmadı onun tərəfindən deyərəm. Tamamlıq var. Dörddə biz müftadədir, paketlədi xəbərdir. Hər şeyi vaxtında zərfliyim. Nəyi paketlədi? Hər şey. Her şey paketlendi. Biz tarafından diyerem mi? Diyerim. Yani tamamlığım var. Yani aslında basitti. Tamamlığı olanları çevirebiliriz. Şimdi nöbet suala bakalım. Burada. İki, müəllim. Üç. Aha. Bir de var. Beş. Altı. 5-6. Ama şartta ne soruşu? Çevirebilmeyen. Bu da ne olacak? Bir ve Birden dört. Dört. birine. Bir. Bir de dört ben. Ha. Demek ki arkadaşlar burada neye bakarız? Birincisi. Göre hansılar çevrilebilir. Biz eşittiği, ses eşittiği. Ses eşittiği de biz tarafından olur. Mən işi gördüm, iş gördüm. Mən tarafından olar mı? Olar. Sonra növbəti. O kaynattı bir qədər suyu. Su kaynadı da onun tarafından olar mı? Olar. Quşlar yuva tikirlər. Yuva tikirir quşlar tarafından olar mı? Olar. Ama bir ilə dördü çevirə bilməyəcəm. Bir de baxın. Yazır ki burada
Qəribə hadisə müptadəmdir, baş verdi xəbərimdir, nə zaman dünənlər zərfliyimdir, tamamlıq yoxdur, bir çevrilmədi. Bəli, Dörd 6-cı necə çevirdik? diyərəm deyəm. Dörddə də bax it rain, it müptadə, rain yağış yağdı, çox yağdı, tərs hərəkət. Keçən ayda zaman zərfi. Burada da tamamı yoxdur. 1 ilə 4. Zaten yağış yağma təbiət hadisəsi çevrilmir. 1 4-ü çevirə bilmir. 6 necə çevirdik? We heard, biz eşitdik, biz müptadə, eşitdik xəbər. Knock səsi. Harada qapıda, harada qapıda zərfi. Nəyi eşitdik səsi? Səs eşidildi biz tərəfdən deyə bilərik. Nə deyəcəm? Enoch. Burada yazmaq çətindir. Enoch was heard. Eşidildi. By us. Biz tərəfdən. Qapıda. Onu da yaza bilərik arxasına. Aydındır. Yaxşı. Bir dört. İndi biraz çətin sual verək. Cümlələrdən hansını mətn növə çevirə bilərik sizcə? Mənim bir ilə iki mütləq olmur. Aferin. 3, 4, 5 idi cavab. Bəli, doğru deyirsin. Cavab 3, 4, 5-dir. İndi baxa görə hansılar çevrilir? Birinci bax, 5-də. Someone mübtədəmdir. Çəkir xəbərimdir. Neyi çəkir? Şəkilləri. Deyə bilərsiniz de, şəkillər çəkilir kimsə tərəfindən deyə bilərsiniz. Beşinci olar. Sonra dördü yerdə we müftadəmdir, sör veririk xəbərimdir, bütün yeməkləri tamamlığındır. Bütün yeməkləri verilir biz tərəfdən salat tərəvəzlə. Olar mı? Olar. Üçüncü gəldiyi də Londondakı böyük yağın 1666-cı ildə müftadəmdir. Pensiyum məhv etdi xəbərimdir. Nəyi məhv etdi? Təxminən şəhərin 5-də 4-ünü. Bu isə şəhərin 5-də 4-ü nəyimdir? Tamamlığımdır. Şəhərin 5-də 4-ü məhv oldu yanğın tərəfindən deməyimiz mümkündür mü? Bəli, mümkün. Yəni 3, 4, 5-i yoldaşlar çevirə biləcəyik. İndi gəldik o çevrilə bilməyənlərə. 1 ilə 2. 1 ilə 2-ni çevirə bilmirik. Niyə? 1 ilə 2 ismi xəbərdir yoldaşlar. İsmi xəbər olduğu üçün çevrilməyəcək. Həmçinin bayaqlar biz nə dedik? To be feili, bir də have malik olmaq feili. Məhz növbədə nədir? İşlənməz. Bayaqki feillərə bir dənə baxalım. Burada gör nə yazdı? To be olmaq, bir də have malik olmaq feilləri mətn növdə işlənməyəcək. İşlənməyən feillərdən biridir. Burada nə deyir? Yazısının sonuncu poeması məşhur idi. Məşhur idi. Nədir orada? İsmi xəbərdir də məşhur idi. Bu ismi xəbərimizdir. Çevrilməyəcək. Sonra bir də burada Anna'nın deyir, qonşularıyla problemi var. Vardır mənası. Vardır, yoxdur da Azərbaycan dilində nə sayılır? İsmi xəbər sayılır. Bunlar nədir? Çevrilməyəcək. Yəni vəbşi bu nə gedir? İsmi xəbər gedir deyə çevrilmir bunlar. Sonra gəldi yoldaşlar növbəti sual tipinə. Beşinci sual tipi. Beşinci sual tipi biraz çaşdırıcıdır. Nə məsələdir? Məsələn sizə bu şəkildə 5 dənə ya 6 dənə fərqli cümlələr verir. Deyir ki bu cümlələr hansı mətnlərdə işlənib? Birincisi yoldaşlar. Bir cümlənin mətnlərdə işlənməsi üçün orada to be feiliylə feilin üçüncü forması gərək yanaşı işlənsin. Be verbüsü yanaşı işlənsin. Bunu təbii ki nəqli sırada versə, nəqli sırada versə. Hamımız bunu əminəm ki, rahatlığından görəsiz ki, bu nəqli sıradır. Yəqin ki, bu nədir? Mətnlərdir. Amma bunu qəsdən sual formasında yazır. Sırf sizi çaşdırmaq üçün. Yəni bir növ sizi yanlış yönləndirməyə çalışın. İstəyir ki, tələbə düşün. Dörtlenmişti. Öz, bir dənə qulaqsın. İstəyir ki, tələbə burada düşünsün ki, bu Voskuk da aiddir, Voskuk da aiddir, Voskuk da aiddir. Burada da Voskuk da, burada da Voskuk da aiddir. Yəni siz bu testi yazmaqda müəllifin tək istəyi var ki, siz orada Voz'un bütün cümlələrdə Kuk'ta aid Benim olduğunu 2, 4, 5 cevap. bilirəm. Bir dənə qulaqsın, bir dəqiqə. Bu sualı yazmaqda müəllifin tək istəyi var ki, istəyir ki, sizi yönləndirsin ki, was buradakı bütün cümlələrdə Cook'ta aid. Ama halbuki elə deyil. Halbuki elə deyil. Bəzi cümlə sonunda nitq hissələri əlavə edəndə iş dəyişir. İndi gəl onlardan tanış olaq. Birincisi, əgər sual cümləsinin sonunda sifət varsa, sual cümləsinin sonunda sifət varsa, bu qarşıda işlənən to be gəlir, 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 həmin sifətin önündə işlənir.
Və kukda aid olmur. Yaxşı mı? Kukun qabağında işləmir. Və cümləmiz necə alınır? The meal cooked by John was delicious. John'un bişirdiyi yemək dadlıydı. Baxıram burada was to be-dir. Amma delicious sifətdir. Məhsul olması üçün nə lazım idi? Be ilə verb üçün yanaşı işlənməsi lazım idi. Düzdür mü? Amma burada to be-dən sonra nə işləndi? Sifət işləndi. Deyəsə, cook nə oldu? Cook sadəcə orada tək başına qaldığı üçün o nə sayılır? Feili sifət sayılır. Bişmiş yemək ya da qaynamış su. Necə biz Azərbaycanda işlədirik. O da tək başına qaldığı üçün, yəni to be-si olmadığı üçün o nə sayılır? Feili sifət sayılır. Demək birincisi, əgər sual cümləsinin sonunda sifət varsa, to be gəlir həmin sifətin önündə işləmir. Birinci məhcunluq deyil. İkinci, to be sifətə aiddir, amma zərfə aid deyil. To be sifətə aiddir, amma zərfə aid deyil. Yəni nə demək istəyirəm? Yəni to be was gəldi, delicious-ın qabağında işləndi, əla. Amma ikinci cümləyə baxın, burada carefully deyə bir zərf var. Was gəlib carefully-ın qabağında işlənməyəcək. Bəs was arada işlənəcək? Yəni normal şəkildə cooked-ın qabağında işlənəcək. Və cümləmiz necə alınacaq? Belə. The meal was cooked by John carefully. Yemək John tərəfindən diqqətlə bişirildi. Baxıram burada was to be-dir. Cook da nədir? Fe'lin üçüncü forması. Bayaqdan nə axtarırdım mən? To be verb-üsü axtarırdım. O zaman ikinci de to be verb-üsün var mı? Var. Yəni be verb-üsü axtarmırıq məcnun üçün. Be verb-üsün var mı? Var. Sonra üçüncü cümləyə gəldik. Əgər sual cümləsinin sonunda müstəqil formal əvəzlik varsa, yenə buradakı bu to be gəlir həmin əvəzliyə aid olur. Yəni buradakı bu was gəlir həmin əvəzliyə aid olur. Yenə cümlə necə alınır? The meal cooked by John was ours. Yəni mine, yours, ours, theirs kimi əvəzliyə, mənimki, səninki, bizimki kimi əvəzliyə varsa, bu bini həmin əvəzliyə aid edirəm. Və cümlə belə alır ki, John'un bir şeydi yemək was ours, bizimki idi. Yenə burada fikir verirsə, to be fiilindən sonra fiilin üçüncü forması yerinə əvəzli işləm. Demək bu məhsul növ deyil. Dördə gəldiydi. Dörddə cümlənin sonunda sifət vermişim, amma bu feili sifətdir. Baxın, itin orada feili sifətdir. Yenə mən to be-ni bəli sifətə aid edirəm, amma bu halda feili sifətə aid edirəm. Və baxıram ki, artıq burada iş dəyişir. Çünki to be-m var, itin də feili sifətdir, feilin üçüncü formasıdır. A, ödüyür də be verb şərtini ödüyür mü? Ödüyür. Nədir məna verir? Deyir ki, John'un bişirdiği yeməyi yedilər. Was eaten, yedilər. Yedilər, məçunur. Və beşinci suala da gəldik də, baxıram ki, cümlənin sonunda heç bir şey yoxdur. Normal qaydada mən was'u cookun qabağında yazıram və cümlə belə alınır ki, Emil was cooked by John. Yemək John tərəfindən bişirildi. Yemək John tərəfindən bişirildi. Yenə be verb-üsü yanaşı işləndi mi? İşləndi. Demək ki, cavabımız olsa 2, 4, 5 çevrildi. Amma 1 ilə 3 məcunluq olmadı. Yəni, üçü bir dənə təzədən başa sala bilərsiniz zəhmət olmasa. Olar bak. Üstdə bu sonda var ya. Ours yazılmış ya. Ours bizimki demək. Müstəqil formalı əvəzliklərdən biridir. Mine mənimki, yours səninki, his onunki, ours bizimki, theirs onlarınki kimi əvəzliklər varsa, yəni buradakı bu tubini götürürəm, gətirirəm həmin əvəzliyin qarşısında işlədirəm. Olur cümlə nə? John'un bişirdiği yemək was ours, bizimki idi. Bizim üçün də məhsul olması üçün hansı şərt ödəməlidir? To be verb-üs yanaşı işlənməlidir. Baxıram burada was to be-dir, amma ours verb-üs deyil, yəni üçüncü formalı fiil deyil. Buradakı bu nədir? Bizimki idi, əvəzli idi. Yəni, əvəzli olduğu üçün məcnun deyil. Yəni, be verb şərtini, yuxarıdakı şərti ödəmədiyi üçün məcnun kimi götürmürəm. Amma cümlə olaraq doğru cümlədir. John'un bişirdiği yemək daha doğrusu was ours bizimki idi. Yaxşı Müəllim, deyil. bu dediğimiz şərtlər bütün cümlələr üçün keçərlidir, yəni bu tip bütün cümlələr üçün. Bəli. İndi bir şey deyəm. Bak, burada nəyə diqqət edəcəyiz yoldaşlar? Hansı halda işlətmədik biz bunları məhsul kimi götürmədik? Axırda sifət olanda, bir də nə olanda? Vəzlik. Müstəqil formalı əvəzli olanda. Bunları götürmədik. Bir də onu yadda saxlayın ki, axırda sifət və müstəqil formalı əvəzli olan da bunları məhsul kimi götürməyəcəyik. Amma yenə də diqqətli olmaq lazım. Əslində, yəni buradakı to be həmin sifətə, to be həmin əvəzliyə aid olacaq. Onu bilin, yadda saxlamaq lazım ki. Sual cümlə. Mənim
Hadi. Müstəqil əvəzlik deyirsiz. Başqa necə olur ki, məsələn, olsa götürmürük əvəzlik? Elə müstəqil əvvəl. Başqa heç bir əvvəlsiz. Sadəcə müstəqil əvvəlsiz. Bildim, müstəqil deyirsiniz. Deyirəm, yəni başqa hansı halda əvəzlik olanda onu götürmürük biz. Deyirəm bir dənə müstəqil formalı əvvəlsiz olanda yəli şalı müstəqil formalı. Mən müstəqil olmayan əvəzlik hansıdır? Yəqin onu demək istəyir. Ha, azad müstəqil demək istəyir. Neyse. Ay Rəvan. Tamam, bir dəqiqə Bəli, gözlə. mənim. Ha, bunu birinci siniflərə keçirilir. Gözlə buradan çıxım sən canım. Müstəqil olan, müstəqil olmayan əvəzidir. Əslində ingilis adı o deyil, sən canım. Bir abur olayım. Müstəqil ve müstəqil olan. Ama bu farklı bir şeydir. Neyse. Bak, Revan, sana bir tane bir şey göstereyim bana. İngiliz dilinde yerli kəvəzlikleri diye bir şey var. Onların iki halı var. İki halı var. Biri bunu İngilizce de deyip birine possessive adjectives deyirler, birine possessive pronouns deyirler. Neyse hiç o topa girmirəm. Ama bunu Azerbaycan dili edebiyatlarında necə tərcüm edirlər? Birinci hala aslı hal deyirlər, ikinci hala müstəqil hal deyirlər. Aslı hal o demək ki, həmin əvəzliklərdən sonra isim işlənir. Tutaq ki, my nədir? Mənim. Aynen, bildim ve yadıma düşdü. Ha, mənim, başa Ha, düşdüm. my mənimdir. Mənim deyəndə bundan sonra isim yazırsan. Your sənin. Ya da məsələn cümlədə mənim deyib cümləni bitirməzsən. Bir də var mine, mənimki, yours səninki, his onunki, hers onunki, your ours bizimki. Bunlar ama müstəqil işte. Məsələn tutaq deyirəm ki my car is black. Mənim maşınım qaradır. Sən deyirsən ki but mine is red. Lakin mənimki qırmızıdır. Mine is red deyəndə nə anlayırıq? Mənimki qırmızı. Yəni mənim maşınım qırmızıdır. Orada artıq isimsiz işlənir. Yəni isimsiz işlənən versiyalar varsa o sayılır nə? Müstəqil formalı əvəzi. Yadda Bildim, düşdü. mənim adıma düşdü. Çok sağ olun. Buyur, buyur, xoşdur. Yaxşı, devam edelim. O şimdi yoldaşlar bir tane siz yadda saxlayın. Sual cümlesinin sonunda sifət varsa, müstəqil formalı əvəzliyi varsa onları məçhul kimi götürməyəcək ama dikkatli olup bir şartla götürməyəcək ki başka hiçbir yerde to be verbs olmasın. Sonra sizi neyle çaştırabilirler? Zeri zera tipli cümlelerle çaştırabilirler. Mesela böyle bir cümlemiz var. There is some information received. Dünen alınmış bir kadar məlumat var. Bu cümle məhsul növde işlenmiyor. Niye? Çünkü burada receive tək başına işlenir. Ama neye yoktu? To be'si yoktu. Yes, ay müəllim, bəs buradaki iz nədir? Oradaki izin məhsul növde heç bir aidiyyatı yoktu. Yes, nə məsələdir? Məsələ onunla var ki, zeri ziranı hamınız bilirsiniz. Zeri zira ne demekdir? Vardır, yoktur anlamında işlenir cümlelerde. Zeri zira özü bir birleşmedi de, düzdür mü? Özü ayrıca bir birleşmedi. Vardır, yoktur anlamında. Yani bunun, bu zeri ziranın məcnun ve heç bir aidiyyatı yoktur. Ne olsun ki burada iz yazı? Yani bu iznin receive'de heç bir aidiyyatı yoktur. Yani loru dilde desə, yoldaşlar, bu tipli cümleler olanda zeri zeranı yok kimi sayırsınız, silirsiniz. Özünden sonra to be verbs aktarırsınız. Eğer varsa məhsuldur, yoksa məhsul değil. Bakıram burada verbs'üm var ama neyim yoktu? To be'm yoktu. O zaman bu məhsul növdü cümle değil. Məhsul olmasın be verbs yanaşı işlemi. Ama zeri zeranda söhbətə dəxli yok. Veya başka bir nümunə ise there is some news sent for Lucas. Lucas'ın gönderilmiş haber var. Yine var there is zera hissini silirəm. Baxıram verbs tək başına işlənib. There are boxes made of cardboard. Kartondan düzeldirilmiş qutular var. Yine bu məhsul növ deyil. There are broken glass on the floor. Döşəmədə sınmış stəkanlar var. Yine bu məhsul növ deyil. Baxın yoldaş, bu zeri zera yoxdur. Bunu Lord dedə desək, bayaq dediyimiz kimi. Bunu yox hökmündə sayırsınız. Demek ki, belə bir şey hiç yoxdur. Çünkü o özü ayrıca bir birləşmədir. Yani düşünmeyin ki, verbs buradadır, izi də buradan götürün. Xeyr, elə bir şey yoxdur. Ya da verbs buradadır, arı oradan götürün. Xeyr, elə bir şey yoxdur. Yani zeri zeri özü ayrıca birləşmədir. Onu yox kimi sayıram. Özündən sonra başlayıram nə axtarmağa? To be verbs. Eğer be verbs tapdımsa o cümlə məhsuldur. Tapmadımsa o cümlə məhsul növ deyil. Baxırsan ki, verbs var. To be yoxdur. Demek məhsul deyil. Ha, indi deyirsiniz, ay müəllim, bu görünür de zaten məhsul növ deyil. Lap yaxşı. Ama size bunu nəqli formada vermirlər yoldaşlar. Bunu necə verirlər size?
Sual formasında verirler. Sual kimi. Yani bu şekilde verirler. Sual kimi verirler. Yani sual kimi verirler. Neynesinler? Neyneme ötürü. Sizin fikrinizi yayındırsınlar. Neyse yayındırsınlar? Talebe ele zannetsin ki tutaş ki burada ki bu yiyiz. Düşünsün ki receive da etti. Ya bu iz düşünsün ki sent da etti. Burada ki ar yəqin meyda da etti. Belə düşünəsiz diye bu cümleleri sual formasında yazırlar. Ama tabii ki sizin aranızda heç kəs bunu bu şekilde düşünmeyecek. Buralar sizler. Niye? Çünkü bayağı dedik ki, zeri zeran söhbete dəxli yoxdur. O halda madem elədirsə, onda bu zeri zera olan hissəni neyniyə bilərəm yoldaşlar? Ayıraram. Bax, ayırıram. Onu da belə silirəm də. Çünki müəllim deyib, baxı, zeri zeran söhbete dəxli yoxdur. Silirəm. Özündən sonra bir verb saxlarım. Baxıram, ha, verb var, ama birisi yox. O zaman bu məcnun deyil ki. Məcnun olması bir verbüs yanaşı işlemi. Aydındır. Sonra növbəti neyle saçdıra bilərlər? Narratomini birazdan suallar üzerinde de izah edeceğim təşkil. İşare əvəzindən saçdıra bilərlər. Məsələn, this is the phone bought for me. Bu mənim üçün alınmış telefondur. Burada yine baxıram bought fiilin üçüncü formasında ama BC yoxdur. This is, that is, bu işare əvəzi. İşare əvəzi yine yani söhbətə daxil yoxdur. Veya these are the flowers sent for Jane. Bunlar Jane için göndermiş güllerdir. Bunlar hiçbiri məsul növ değil. Yani bilinci görsel resimde. Verbüsü var ama tübüsü yoktu. Ama size bunu bu şekilde vermeyir. Gerçekten nece verir? Sual formasında. Bak belə verir. Belə veren de məqsəd nedir? Sizi yine yanıltmaqdır. Elə ki siz düşünəsiniz. Yəqin buradaki are sent'e aiddir. Buradaki iz də yəqin boğuta aiddir. Boğutun qabağında işlenir. Yəqin bunlar məhsuldur. Ama elə deyil. Çünkü bunlar məhsul ola bilmir. Bunlar məhsul olmasın. Gərək ortadakı hissə sənin mübtədən olsun. This is the phone. Ya da this the flowers. Gərək bu sənin nəyin olsun yoldaşlar? Mübtədən olsun. Ama bunlar mübtədə ola bilmir yoldaşlar. Niye mübtədə ola bilmir? Çünkü adi bir şey demiş. Bu hissiyə baxmayın. Bu kitab necə deyirsiniz ingilis dilində? This book deyirsiniz de bu kitab this book. Mesela ya da o maşın necə deyirsiniz siz? That car deyirsiniz. Doğru mu? Heç kimse belə bir şey deyib. This the car. This the book. That the car. Belə bir şey deyibsiniz. Yox. Niyə? Çünki ortada z zad işlətmiyibsiniz. Əgər onu mən bir götürürəmsə, bu kitab this book deyirəmsə, o maşın that car deyirəmsə, orada yenə ortaya z yazmamışam da heç zaman. Ha, demek ki burada bir evet, burada bir tersliği var ortada. This the phone yazıp this the flowers yazıp. Burada bir tersliği var. Bunu artık özünüz düşünmez. Tersliği ne diyor yoldaşlar? Bu Z işare vezni ismi birbirinden ayırır. Ve bu cümle nece alınır? Bu şekilde. Yani is die boat'a ait olmuyor. Is gelir işare vezninden sonra da işlenir. This is the phone. These are the flowers. Bu şekilde işlenir. Yani aslında ne yaranır? Yukarıdaki cümleleri görürsünüz. Yani yukarıdaki cümleler yaranır. Ama indi diğer, ay mənim, o Z olmasaydı məhsun olardı mı? Bəli olardı. O cümleleri bir daha bak, belə yazın. This phone was bought for me. Bu telefon mənim için alındı. These flowers were sent for Jane. Bu güllər Jane için gönderildi. Bunlar məhsuldur. Bak, sual kimi de yazanda ortada fikir versen, this and phone arasında hiç yoktu. Onu mən bir müftada gözüyle baxıram. Was'u bought'a ait edirəm burada baxın. Bozu burada boğutu ayırt edirəm. Word'e ne ayırt edirəm? Sent'e ayırt edirəm. Bəli, bu məhsul növdür. B ilə verbüsü nədir? Burada yanaşı işlənir. Yəni yuxarıdakı cümlələr alınır. Amma yuxarıda bir dənə o Z bütün işləri çoğurur. Yəni bir dənə aşağıdakı cümlənin, yuxarıdakı cümlənin bunların bir dənə fərqinə baxın. Heç fərq nədir burada? Z söhbətdir. Demək ki, bir dənə Z olması belə işi dəyişir. İndi baxın, belə Ben de bir soru sordum ki müəllim orada yani vozlu olsaydı yani burada bir deyirdiniz de məçul olardı mı artık verdiniz Yo. izahını. Ha, aydın da indi. Aydın da aydın müəllim. Ha. İndi yaxşı belə bir cümləmiz var yoldaşlar. Üç tane cümlə var. İndi siz de bu cümlelerden hansı məhz növdə işlənib? Birden üç işlenip Yok, üç hayır. işten Yok, hansı məhz növdədir siz? üç işte Hı. iki Anca mi? üç. Anca üç. Hiçbiri. Anca üç. Ya hiçbir yere şu. Anca üç.
Yəni bir niyə olmur? Bəs onun da zəsi yoxdur da. O bir kulağı aslında. Birinci ona göre olmuş. Birinci zeri zeradır yoldaşım. Bayaqlar deyir zeri zera olanda niye? Zeri zeranın söhbətə daxil Bunu silirsiniz. Özündən sonra to be verb uçaqdırız. Baxıram ki burada verb var. Ama to be yoxdur. Demek ki bu nədir? Məhsunluq deyil. Lap nəqli sıraya da çevirsək. Zeri zeran silirəm. Özündən sonra be verb uçaqdırıram. Baxıram verb üçün var ama be yoxdur. Bu məhsunluq deyil. Aydın da. Sadece bu cümlənin yazılmaqda məqsəd nədir? Sizi aldatmaqdır. Elə düşünəsiz ki, yəqin bu art translate-i də aiddir. Amma halbuki elə olmur da. Nəqli sıraya çevirəndə özü görürsünüz ki, zərər sentensi translate-i. Tərcümə edilmiş cümlələr. Bu feili sifət. Yəni, verbüsləri var amma tubiləri yoxdur. Zeri zıran bu şəkildə işləyirsiniz. Silin özündən sonra bir verbüs axtarın. Varsa məçuldur, yoxdursa məçul deyil. Sonra ikinci və üçüncü cümləyə baxın. Bu ikinci cümlə üçüncü cümlə arasında bir dənə fərq görürsə, tək bir fərq nədir orada? Fikir versən, bir dənə Z Zor. var. Hə, bay, onda demək ki, mən this book-sa üçüncü cümlədə bir mübtədi kimi baxa bilirəm. Ama ikinci cümlədə this book-sa bir mübtədi kimi baxmıram. Onda o cümlənin mübtədəsi nədir? Sadəcə this deyir və are gəlib harda işlənir? Burada işlənir. Və cümlə necə alınır? These are the books sold 5 days a week. Bunlar həftədə 5 dəfə satılan kitablardır. Yine sold burada tək başına qaldığı üçün nə sayılmır? Məcnun sayılır. Amma üçüncü cümlədə this books-a bir mübtədə kimi baxıram. Arı gətirib nəyə aid edirəm? Sold-un qabağında yazıram. Cümlə olur. These books are sold 5 days a week. Bu kitablar həftədə 5 dəfə satılır. Bu artıq məcnundur. Are to be-dir. Sold da fe'lin üçüncü formasıdır. Aydındır. Üçüncü məcnundur. Yəni mən bir dənə Z-yə görə bir səhv elədikdə. Hay, əslində Bəli, çağırıcı bəli. cümlə. Bəli, elə Bəli. məsələ bir dənə Z söhbətidir, elə. Bəli. İndi gəldik Dimin verdiyi suallarla biraz tanışılaq. Bir dört müəllim bir Bir haqqı dört düşdü. bəli, aferin sizə, bəli, bir dört. İkinci də yoldaş fikir verirsə burada good diye bir Good. sifət var. Üçdə də delicious, dadlı diye bir sifət var. Bayaqlar nə dedi? Əgər sual cümləsinin sonunda sifət varsa, to be həmin sifətin önündə işlənir. Gəl, was burada işlənir. Was good olur. Burada da was gəlir, burada işlənir. Was delicious olur, dadlı idi. Aydın da. Yəni, burada məsələ odur ki, to be sondakı sifətə aid olur. Amma diqqətli olmalı lazım. Birdən ortada to be verbs olsa götürə bilərsin. Amma baxıram ki, ortada to be verbs yoxdur. Demək ikinci, üçüncü variantlarımız deyil. Amma bir ilə dörd əlbəttə ki, məhsullardır. Burada was given aiddir. Eyni zamanda dörddə də was given-ın qarşısına işte məhsuldur. Sonda sifət olanlar çıxdıq yəni. Sonra bura baxalım. Birden Bəli, üç. bəli. Birden üç benim. Elədir. Birden üç. Bir üç. İkincidə zeri zera var diye bunu silirəm. Uzundan sonra baxıram verb'ü var ama tubisi yoxdur. Məhsul değil. Bir de Dörtte de baksa, dörtte de ne bekliyorum. var? Expensive nedir? Orada sifətdir. Ha, expensive sifətdir. Ar gəli harda işlənir? Bu expensive bir qabanda işlənir. Ama bir ne üç məhsuldur bəli. Bura baxaq. Çin'e üç. Aha 2 3 bəli. Baxın birinci nə soruşur? Məhsul növdəki cümləni de seçim. Nə axtaracağım? To be fe'lin üçüncü formasını axtaracağım. To be verb. Görək hansı variantlarda be verb var. Baxaq. Burada baxıram ki birinci cümlədə to be var. Ama özündən sonra nə işlənir burada? Dörd içişli nədir? Sifət işlənir. Dördüncü variantə baxıram. Burada to be var. Ready hazır. Burada nə işlənir? Sifət işlənir. Yəni verbs yoxdur. Ama ikinci ve üçüncü de var. İkinci de burada to be'm de var. Worn veya geyinmək fe'li yoxdur. Onun üçüncü formasıdır. Üçüncü de to be'm var. Bake de bişirmək fe'linin üçüncü formasıdır. İki, üç, bəli. Sonra növbət suala baxaq. Çin'in üç tefti. Ayso 2-3 səhvdir.
Şimdi zeri diye bunu silirim. Bir de üçüncülere nedir? Bu was ne aitti? Your side'di de. Sonda müstakil formalı evezliği var. Seninkiydi. Ya diyelim maşın seninkiydi. Tamir olmuş maşın seninkiydi. Mətsunov değil. Ama birinci de was destroyed'ın qabağında işlenir. Ev dağıdıldı. Dördüncü de was neyin qabağında işlenir? Fix'in qabağında işlenir. Ki sənin maşının tamir edildi. Bir ve dört. Voz müəllim B-nin forması da dedi zə. Bəli, tubinin forması neydi? İndi geldi bir cümləmiz var yoldaşlar. Bu cümləni mətnə çevirək. Qayda nədir bu cümlədə? Yoldaşlar, ondan ibarət ki, əgər mətnə çevirəcəyiniz tamamlıq söz önlü bir tamamlıqdırsa, məsələn, baba burada tu işlə. Mətnə çevirəcəyiniz tamamlıq söz önlü bir tamamlıqdırsa, bu halda o cümləni mətnə çevirən zaman həmin sözünü atılmaz, atılmaz. Yəni this music qabağa keçirdərəm, normal şəkildə quraram, amma tunu atmaram. Cümlə necə olar? This music is listened to. Bu musiqiyə qulaq asılır. Və hətta bu cümlədə mübtədəni gətirib yazmış olsaq, iki sözünü yanaşı işlənə bilər. Necə olacaq? This music is listened to by Alex. Bu musiqiyə qulaq asılır Alex tərəfindən. Yəni qəribə gəlməsin. Birdən qabağızda nə varsa belə bir şey çıxar. İki dənə sözlərin yanaşı işlənib. Yəni buradakı to listen aiddir. By da nəyi göstərir? Mübtədəni göstərir. Və ya başqa bir nümunə versək. Məsələn, they laughed at him. Onlar ona güldülər. Ona gülündü necə deyərik? He was laughed at. Ya da he was laughed at by him. Ona gülündü ya da ona gülündü onlar tərəfindən. Libere bir sual. Mən yuxarıdakı cümlə məhsul növ olmadı axı. Alex musiqi var. Yok, ikisi de məhsul növdür. Niye olmadı ki? Yəni musiqi qulaq asan bilinir də kimi. Yo, birinci, bunu deyirsən ha, bu cümləni. Ha, bu cümlə məhsul növ deyil de. Aşağı, zaten o cümləni vermişəm ki, çevirəsiz de. Hə, Aşağı. başa düşdüm. O cümləni nümunə kimi vermişəm ki, çevirin diye de. Məqsəd olur. Bu nümunə deyil, yəni bunu çevirin. Bunu çevirəndə iki cür çevirə bilərsiniz. Bu da nümunə deyil, bunu çevirirəm. İki cür aşağıdakılar məhsul. Yaxşı. İndi belə bir sualımız var yoldaşlar. Bu cümləni məhsulları çevirin. Doğru cavab hansıdır görün. C deyim müəllim. Ay so, cavab çedi. Bak burada bizim tamamlığımız ne deyil? These voices, bu sesler. Bunu çetireceğim karşı. Baxıram B'den başka tüm variantlarda this voice var. Modal fiillerde ne yazırdı? Modal verbs'te. İstənilən modal fiildən sonra be verbs yazmaq lazımdır. Bitti. Baxır, harda var? Be var, burada ed yoxdur, burada to yoxdur, burada da be yoxdur. Hansı variantda tam versiya var? O da cavab nədir ki? These voices shouldn't be listened to. Bu səslərə gərək qulaq asılmasın. Sonra bu suala baxaq. Yavaş yavaş yekunlaşdırıq, az qalıb. Yəni baxaq, səbirli ol. C'di burada. B'di B müəllim B. Ev başçı. Bak ince ne dedi B. yoldaş? Məhsun növə çevirəcəyiniz tamamlıq sözün tamamlıqdırsa o sözünü atılmaz. Bak burada tamamlıqdırsa qonaqların Sonra yeməyi. atılır mı? Qonaqların yeməyini kesildirəm karşıya. Dört tane variant var. Bitmiş zamanlarda ortaya ne yazırıq? Bir tane bin yazırıq. Bin. Has been paid. Baxıram adı was paid yazıb. Bu səhvdir. Baxıram 3 növ var. Has been paid, has been paid, has been paid. Ha, və burada da baxırıq yoldaşı nəyə baxacağım? Heç nə, bu for biz O ata birilerde bilmərik ki. koruya düşüp. Aysa buralarda for yoxdur. Eğer olsaydı onlar da düz olardı. Sən Benim bu qonağı C variantında for by olsaydı düz olacaktı da. Aysa elədir. For by Ha. olsaydı düz olardı. Yəni məsələ odur ki, sən tamamlığı keçirdirsən də qabağa. Qonağın yeməyini yuxarıdan götürsən, getsən qabağa. Amma forda sənin işin olmamalıdır. For varsa yerində qalmalıdır. Yəni əl vurmamalı sonra. Aydın da. Bəli. Yaxşı. İndi gəldi son bir şeylə izah edim. Yekunlaşdırıq yoldaşlar. Bax, belə bir cümləmiz var. 2023-cü ildə qəbula düşmüşdü bu cümlə. Hə, bu cümlədə soruşurdu ki, bu cümlə məhsulları çevrilə bilir yoxsa yox? İndi sizdən soruşuram yoldaşlar.
Bu cümlə məhsuna çevrilə bilir yoxsa yox? Mənim çevrilirdi orada şey var. Məncə yox orada. Niyə? Ha, çevrilir yoldaşlar. Burada elə bir bəzi tələblər Düzəltmişsiniz. həmin ili yanlış yazmışdılar. Niyə? Çünki o tələblərin tək fokus nöqtəsi nə idi? Bakı Zəfiz. qədim şəhərdir. Razıyam. Bakı qədim şəhərdir hissəsi çevrilmir. Ha. Bakı qədim şəhərdir. Onu çevrilməsin. Razıyam sizə. Amma bir dənə cümləyə xahiş edirəm. Bir dənə geniş prizmadan baxın. Burada bak insanlar müftadəmdir. Deyir xəbərimdir. Sual verin. Nəyi deyir? Bakının qədim şəhəri olmağını. Bu o kişi bilirsən nə gedir? O kişi bizim üçün nə gedir bu yoldaşa? Tamamlıq. Yəni budaq cümləyidir. Yəni insanlar deyir Bakı qədim şəhərlərdən biridir. Nəyi deyir? Bakının qədim şəhəri olmağını. Tamamlıq var mı? Var. Varsa heç nə. Tamamlığı keçiririz qarşıya. Və Bakının qədim şəhər olmağı deyilir insanlar tərəfindən deməyimiz mümkündür mü? Bəli, mümkün. Yoxsa ingilis həmin cümləni adətən qabağa keçirmir. O cümlənin əvəzinə götürür aşağıda nə yazır? İt yazır. Baba o cümləni görürsünüz. Götür o cümlənin əvəzinə aşağıda nə yazır? İt yazır. Gördünüz neynədir? İt. Sonra mətnin quruşun quru. Be, sonra da verb. Be verb. Mənim Və orada people say'i əvəz elədi. It Hayır, hayır, it is said. Hətta by people da yazabilirdim burada. By people. By people sadece yazmamışım. Aydın da. It is said by people. Belə deyilir ki insanlar tərəfindən. Bakı qədim şəhərlərdən biridir. O zaman insanlar tərəfindən yazmamışım ama ümumiyyə olaraq it is said that. Belə deyilir ki Bakı qədim şəhərlərdən biridir. Əslində burada it də neyləyir? Bu Bakı qədim şəhərlərdən biridir cümləsinin əvəzinə işlənir. Yəni bu cümlə əslində itin yerindədir. Bakı qədim şəhərlərdən biridir, biri olmağı deyilir insanlar tərəfindən. Aydın da. Mətnləri çevirə bilərik mi? Çevirə bilər rahatlığına. Tamamlığımız var deyə çevirə bilər. Aydın da. Yaxşı, bunu bağlayaq yoldaşlar. Mətn növə dair deyəcəklərim bu qədər. Yoldaşlar, bunlarla bağlı qısa dostu çox test var ama mən sizə hərəsinə dair 10-15 tane, hər tipdə 10-15 tane sual göndereceğim. Bəlkə də qrupları artıq atmışam. Onları işləyərsiniz gələn dərsdə təxminən 100-ə yaxın testdə. Bu qədər. Məhz sınıfla bağlı dərsimiz bu.